Bakıda Beynəlxalq Atçılıq Federasiyasının yeni prezidenti seçilib. Yekun iclasda gələcək planlarından danışan federasiyanın yeni prezidenti Bakıda atçılıq idman növünün daha da inkişaf edəcəyinə də söz verib. Keçirilən qala gecədə idmançılara müxtəlif nominasiyalarda mükafatlar da təqdim olunub. Tədbirdə əməkdaşımız Natiq Nailoğlu da iştirak edib və onun hazırladığı süjeti təqdim edirəm. Dekabrın 11-dən Bakıda keçirilən Beynəlxalq Atçılıq Federasiyası Baş Assambleyasının iclasına yekun vuruldu. Bu tapavazda Beynəlxalq Atçılıq Federasiyası və Azərbaycan Respublikasının Atçılıq Federasiyası tərəfindən tədbirin qala gecəsi birgə təşkil edildi. Gecədə Beynəlxalq Atçılıq Federasiyasından 350-dən çox nümayəndəsi və 110 ölkədən fəxri qonaq iştirak edirdi. Bu səngiyədə keçirilmiş Baş Assambleyalar tarixində rekord göstəricidir. Yekun tədbirdə açılış eləyən Federasiyanın prezidenti Yordaniya Şahzadəsi Həyyə Bint Əl-Hüseyn Bakıya sonuncu dəfə 4 il öncə gəldiyini və həmin ilə müqayisədə paytaxtın çox dəyişdiyini dedi. Bundan başqa Beynəlxalq Atçılıq Federasiyasının prezidenti idmana göstərdikləri dəstəyə görə ölkə prezidenti İlham Əliyevə və Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevaya təşəkkürünü bildirdi. Qala gecə həm də ilin ən yaxşı idmançısı, məşqçisi, mehdəri, komandası, gənc idmançısı və digər nominasiyalar üzrə təltif etmə ilə yadda qaldı.